Dünya insandan sevinci alıb, sevincin yerinə qəmi ötürdü. Dağlar almadı dünyanın yükün. Dünyanın yükünü insan götürdü. Alışıb yanan hər bir ocağın əvvəli alovdur, sonusa küldür. Dünyanın yükünü alan insanın qaməti dözmədi, beli büküldü. Alınmış sevincin həsrəti ilə qüssədən qovrulub qəlb dağa döndü. Dünyanın yükü ilə bükülən insan axırda qarışıb torpağa döndü. Qaməti şux olan hər bir insanı fikir ver, bu dünya nə hala saldı? Sənə sual edirəm, ey gözəl insan, de görüm bu dünya kimlərə qaldı?